11-ci Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər sərgisində FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin təbliğatı davam edir. Bugün sərgidə dünya çempionatının rəsmi maskodunun adı elan olunub. Dəkənin maskodu Top-Top qız adlandırılıb. Adı müəllifi olan Bəhram Bağırzadəyə maskod çempionatın yerli təşkilat komitəsi tərəfindən hazırlanmış hədiyyə təqdim edib. Mən doğrudan da qürur hissi keçirirəm. Mən doğrudan da sevinirəm ki, Azərbaycanda məhz bu çempionat keçirəcək və hansı bir xırda da iş olsa mən bu çempionatda gördüm və bildiyiniz kimi top-top qız adlı Allahın köməyini biz tapdıq və top bildiyiniz kimi topdur. Top-top oynamaq bilirsiniz nədir? Həm də top rus dilində tərcümə puşka, yəni mənə ki, yaxşı zərbələr olacaq. Qollar olacaq bu çempionatda və top da ingilis dilində ən yüksək deməkdir və mən bu adı dünyada ən gözəl qadınlara, ən qəşəng Azərbaycan qadınlarına həsr edirəm və həmişə istəyərdim ki, onlar topda olsunlar, yəni yüksəkdə olsunlar.